Salam əziz şagirdlər. İndi isə biz sizinlə Səlcuqlar və Azərbaycan mövzusunun ev tapşırıqlarını həll etməyə çalışaq. Birinci suala baxaq. Eylervin diaqramının tələblərinə uyğun olaraq müəyyən edin. Eylervin diaqramında bizdən Sacoğlu dövləti ilə Səlcuq imperiyasının müqayisəsi soruşulur. Mərkəzi Asiyada meydana gəlməsi. Biz sizinlə öyrəndik ki, Sacoğlu dövləti Azərbaycanın cənubunda yaranmışdı. Səlcuq dövləti isə Mərkəzi Asiyada yaranmışdı. Beləliklə, Mərkəzi Asiyada meydana gəlmək hissəsi Səlcuqlara aiddir. Paytaxtın Marağa və Ərdəbil olması sözsüz ki, bu Sacoğlu dövlətinə aiddir. Türk mənşəli sülalə tərəfinin idarə olunması hər ikisinə, bunlar hər biri Türk mənşəli dövlət olmuşlar. Özdə müsəlman türklərin yaratdığı dövlətlər. Oğuzların qınıq boyu artıq sizinlə mövzuda da bir çox halda səsləndirdiyimiz qınıq boyu Səlcuqlara məxsusdur. Ərəb xilafətinin zəifləməsi nəticəsində yaranması bu isə Sacoğlu dövlətinə aid olan bir informasiya idi. İndi isə ikinci tapşırığa sizinlə birlikdə baxaq. Azərbaycanın Səlcuq imperiyasının tərkibinə daxil olmasının nəticələrinə aid edilən məlumatları qeyd etmək tələb olunur bizdən. Ölkəmizə vahid, çəki, ölçü, pul sistemləri tətbiq edildi, sənətkarlıq və ticarət canlandı. Həqiqətən də Səlcuq dövlətinin dövründə bütün tarixi Azərbaycan torpaqları bu dövlətin tərkibində olmuş, pərakəndəlik qarşısı alınmış və nəticədə ölkədə iqtisadiyyat canlanmışdı. Bu, doğru cavabdır. Azərbaycan şəhərləri qarət olundu, dağıdıldı, əhalisi qırğınlara məruz qaldı. Bax, gördüyünüz kimi, Səlcuqlar bizə əgərləri müsbət nəticələr bəxş etmişdilərsə, burada o qarətçilikdən, dağıntılardan söz ola bilməz. Əksinə, onlar bizə həmişə dəstək olublar, işğalçılara qarşı xüsusilə də bizim qərb torpaqlarımızı işğal edən kafirlərə qarşı mübarizə bizə dəstək olublar. Azərbaycan üzərinə yadeli hücumların qarşısı alındı, ölkənin müdafiə qabiliyyəti gücləndi. Artıq qeyd etdiyimiz kimi, məhz Səlcuqların sayəsində biz buna nail olmuşduq. Ölkədə yaranmış siyasi sabitlik və iqtisadi inkişaf mədəniyyətə müsbət təsir göstərdi. Məhz Səlcuqların dönəmində bildiyiniz kimi, intibah dövrü xüsusilə də inkişaf etmişdi. Bu doğru bir variantdır. Bütün tarixi Azərbaycan torpaqları Sacoğlular sülaləsi tərəfindən vahid dövlətlə birləşdirildi. Bu, Səlcuq dövlətindən əvvəl olub və bu Səlcuq dövrünə aid edilə bilməz. Oğuzlarla yerli əhalinin qaynayıb qarışması nəticəsində türk dili burada yaşayan bütün xalqların ortaq ünsiyyət vasitəsinə çevrildi. Bu informasiyanı sizin qeyd etdiyimiz kimi məhz 11-12 əsrlərdə Səlcuqların Azərbaycan olduğu müddətdə Azərbaycan türk dili əsas ünsiyyət dilinə çevrilmişdi. Bu doğru variantdır. Azərbaycan torpaqları bir neçə dövlətlərə parçalandı, ölkədə pərakəndəlik dövrü başladı. Əksinə, Səlcuqlar gəldikdən sonra onlar bütün pərakəndə olan Azərbaycanı vahid bir dövlətin tərkibində, yəni Səlcuq dövlətinin tərkibində birləşdirmişdilər ki, bunun da ancaq bizə müsbət təsirlər olmuşdu. Və sonuncu suala baxaq. Oğuz Səlcuq tayfaları ilə bağlı yanlış informasiyaları müəyyən edin. Deməli, sual bizdə ancaq yanlış cavabları soruşur. Gəlin birinci informasiyaya baxaq. Qınıq boyunda mənsub idilər. Mövzudan da öyrəndiyimiz kimi, Səlcuqlar Oğuzların qınıq boyuna mənsub idilər. Bəli, bu yanlış cavab ola bilməz. Yaratdıqları dövlətin əsasını Səlcuq bəy qoymuşdu. Sizinlə öyrəndik ki, hələ Mərkəzi Asiyada Oğuz dövləti mövcud olan zaman Oğuz xaqanının əsas silahdaşlarından biri qınıq boyuna başlıq edən Səlcuq bəy olmuşdu. Sonralar onun varisləri Mərkəzi Asiyada dövlət yaratmışdı. Beləliklə, Səlcuqun dövründə dövlət yaranmamışdı. Bu, yanlış variantdır. 24 boydan ibarət olması haqqında hətta biz Oğuznaməni də yazı olaraq öyrənmişdik. Bu, yanlış deyil. 7-ci əsrdə Azərbaycanda yeni dövlət yaratmışlar. Bu, ümumiyyətlə, doğru sayılmayacaq. Çünki Səlcuq Oğuzlara yaratdıqları dövlət Azərbaycanda deyil, Mərkəzi Asiyada olub, o da 11-ci əsrdə. Bu, tam yanlış bir variant idi. Yaratdıqları dövlət daxili çəkişmələr səbəbindən 12-ci əsrə süqut etdi. Mövzunu öyrənərkən biz sizlə gördük ki, Səlcuq dövləti məhz daxili çəkişmələrə görə, şərqdən şərqə olan Avropaların yürüşlərinə görə, uzun sürə müharibələrə görə məhz elə 12-ci əsrdə süqut etmişdi. Beləliklə, əziz şagirdlər, sizinlə Səlcuqlar və Azərbaycan mövzusunun ev tapşırıqlarını da birlikdə həll etməyə çalışdıq. Növbəti dərslərimizdə görüşənə dək sağ olun.